Sözsüz ki, 8 mart ənənəvi olaraq ilin ən böyük gül satışı günüdür. Paytaxt Moskvada pərakəndə satışda buketlərin qiyməti adi günlərlə müqayisədə 10-30% artıb. Gül mağazası sahibləri bunu qısa müddətli tələbatla əlaqələndirirlər. Bayram ərəfəsində, konkret desəm martın 1-dən 8-nə kimi təbii ki qiymətlərdə artım olur. Bu həm yüksək tələbatla, həm də rus rublunun dollara olan kursu ilə əlaqəlidir. Qiymətlərin ümumi diapazonuna nəzər salsaq, hazırda qiymət artımı 20-25% qədərdir. Bayram buketlərinin qiymətinə gəlincə isə bizim mağazada start qiymət 1500 rubldur. Təbii ki 15 min rubla olan buketlər də var. Kompozisiyalardan asılı olaraq qiymət də dəyişir. Rusiya-Ukrayna müharibəsinin başlaması və Avropa hava məkanının Rusiya təyyarələri üçün bağlanmasından sonra xaricdən bu ölkəyə idxal olunan güllər quru yol ilə daşınır ki, bu da həm gecikmələrə, həm də bahalaşmaya səbəb olur. Sözsüz ki, sanksiyalar qiymətlərə öz təsirini göstərir. Həm də logistikada çatdırılmada problemlər var. Lakin biz yerli plantasiyalarla da əməkdaşlıq edirik. Məsələn, Hollandiya növü olan güllər artıq Rusiyada da yetişdirilir. Düzdür, gül idxalı var. Məsələn, Kenyadan, İsraildən, Kolumbiyadan, Ekvadordan gətirilir. Lakin artıq az gətirilir. Bu yenə də sanksiyalar səbəbindən həm qiymət, rublun dollara nisbətindən, həm də logistika ilə əlaqəlidir. Müxtəlif çiçək və güllərin Rusiya bazarına çatdırılmasında yaşanan çətinliklərə rəğmən, Moskvada zərif cinsin nümayəndələri bu bayramda hədiyə kimi ən çox elə çiçək gözləyirlər. 8 mart o qədər gözəl, günəşli, emosional bir gündür ki, mən bu bayramı çiçəksiz təsəvvür edə bilmirəm. Mən özüm də gülləri çox sevirəm. Mənə gül veriləndə çox sevinirəm. Elə bu bayramda da başqa hədiyə ehtiyacım yoxdur. Çünki çiçəkdən gözəl hədiyə düşünə bilmirəm. Bəli, mən də bütün qızlar kimi hədiyə almağı sevirəm. Ələxsus da 8 martda hədiyə almağı sevirəm. Bu dəfə isə atam mənə çiçək alıb. Düzdür, hədiyə almaq xoşdur, amma mənim üçün ən böyük hədiyə həm də diqqətdir. Təbii ki, 8 martda başqa maraqlı hədiyələr də gözləyənlər. Hədiyə kimi dənizə səyahət paketi istərdim və ya paraşütlə tullanmaq. Bir də çox istərdim ki, mənə rok məktəbinə aylıq abunə hədiyə olunsun. Nağarada ifa etməyi öyrənmək də əl olardı. Jean-Paul Belmondo qadın özü-özünü təqdim etməyi bacaran bir hədiyədir, deyərdi. Təqdimatlı və ya təqdimatsız hər bir qadın məhz bugün, 8 martda öz hədiyəsini gözləyir. Çalışın onların ümidlərini boşa çıxarmayın. Elə biz də bütün qadınları 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə ürəkdən təbrik edir və ən xoş arzularımızı çatdırırıq. Zakir Musayev, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.